Che fondate, ne leggene. Bəzi adam elə hirslənir ki, bax, şəxsən mən böyle, mənim hayma bax buna. O mədəniyyətsizlik, bəlkə birinin yası var, birinin, bu, quysan özün üçün qulaq as. Sizde avtobusların əksəriyyəti Sumqayıtdan gəlir. Kürdistanlılar da Mercedeslər hamısı Sumqayıtdan. İndi vəziyyət onlarda görünə yerdə. Yalnız durum az saatinde. Ben ayrılıyorum.